keçmişə maraq, həyatın qanunudur. Gələcək gizli, tarix isə gerçəkdir. Onu görmək, toxunmaq, hiss etmək olar. Tarixin tozlu səhifələrindən öyrənirik ki, izimizdə bir keçmiş var. Keçmişin təsiri ilə bugün müasir sayılan, sabah keçmiş olur. Tarix abidələri sevir. İllərlə qoruyur. Əsrlərdən əsrlərə keçirir. Həyatda heç nə yoxa çıxmır. Keçmişdən heç kim silinmir. Tarix bizi də yazır. Taxta qapısını açıb, evində mehman olan zaman səyyahlarını. Keçmiş yaddaşında qalibləri saxlayır. Zirvələri fəth edənləri, tarixə toxunanları. Jack T8 Tarixə toxun.